Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondu Vətən Müharibəsi şəhidlərindən artıq 900 ədək şəhidin 200-dən çox ailə üzvünə müvafiq sosial ödənişlərinin təyinatını aparıb və proses davam edir. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin yaydığı məlumatda qeyd olunub. Bu sosial ödənişlərdən biri də prezidentin aylıq təqaüdüdür. Prezident İlham Əliyev şəhid ailələrinin xüsusi qayğısının növbəti əyani təzahürü olaraq həmin təqaüdün məbləği yanvarın 1-dən 300 manatdan 500 manata çatdırılıb. Şəhid ailələri bu təqaüdlə yanaşı aylıq əsasdə müavinət və pensiya ilə də təmin olunurlar. Eyni zamanda Nazirlik əməkdaşları tərəfindən şəhid ailələri ilə mütəmadi görüşlər davam edir və təqaüdü almaq üçün bank kartları bir çox şəhid ailələrinə elə bu görüşlər zamanı öz ünvanlarında təqdim edilib.